Salam dostlar, necəsiz? İnşallah yaxşısınız, biz də şükür yaxşıyıq. Sadəcə, səhərdən mənim başım qarışıqdır. Kanalımda biraz problemlər var idi videolarımda. Onları düzənləməyə, düzətməyə, yerinə qoymağa çalışırdım. Ona görə də indi yadıma düşüb ki, bəs təzə vlog. Və bugünün vlogu. Keçmiş vlogları düzənləyirsən, bə yeni vloglar. Ona görə də açdım. Dedim, açılışımı eləyim. Sonra başlayaq, günümüzə davam edək. Ay Allah, bu qız məni öldürəcək. Bu qız məni öldürəcək. Kaynikola keçdilər, böyündən kaynikoldu yani. Ayın 11-inə kimi. Bu adam evə gəlib, dəftər kitabını töküb stola, oturubdu, dərs eləyir. Özü həmişə də belədir. Məktəb formasını soymamış otur ki, tez canı qutarsın da. Yəni, bu alimlikdən yox. Bu tez canı qutarsın, rahat otursun. Tezin axşama rahat divan üstündə verilənsin, hə? Nə fikirləşsin? Bu da bunun kassasıdır. Milyonerin kassasıdır. Evimizə oğru falan girsə birinci ayağın kassasını aparacaq. Adı gününü almışdı xalam. Nədir bu? Düz ortaya qoymuşsan. Adını da kassasını ortaya qoyar. Elə yerə qoyar ki, görməzlər pulunu. Sən hər şeyin ortada. Şkafın içinə qoy. Evdən çıxmışam. Yenə bu ara yollarla yerdə peşkom gedirəm. Sırf hərəkət olsun deyə Orxan böyük nərəsində buxarın oyudu. Yəni Orxanla da gedə bilərdim. İstəmirəm. Dedim, biraz hərəkət edeyim. İnternet mağazından bir şey zakaz eləmişəm. O bankalarım yox. Bankalarım hələ ikisindən dördünə kimi gələcək. Yəni səs gələcək. Bu başqa bir şeydir. Yəni faydasını görsəm deyərəm, açıqlayaram nə olduğunu. İndi onu gedirəm götürməyə. Gözəl səhlənmiş ağaçlar. Belə quşların səsi. Maşın səslərindən uzaq, qazdan uzaq. Bu həyət evləri həqiqətən də gündəlik durub gəzmək üçün də yaxşıdır. Nəyə ki, bizim o qara doku fırlanmaq. Sıxıcıdır. Amma burada getib gəlmək xoşuma gəlir. Amma tək adam biraz sıxılır da. Sırf gəzmək üçün sıxılır. Bir adam ola, hər gün onunla çıxasan, bütün bu döngələri, həyət evlərini gəzəsən, maraqlıdır. Gəldim mağazinə. Özümə sualım. Çoxsuz uşam. Sur yadında tapsam yaxşı olar. Birinci dərdi girəm bura. Salam aleyküm. Сегодня с вами не виделась никак. Вот не виделась, не виделась никак. А вот теперь буду видеться каждый день. Каждый день буду вас видеть. Каждый день буду тебя видеть. Вот именно тебя буду каждый день видеть. Чем? Не знаю. Ну кого-то. Знакомых. Буду видеть каждый день. И что это такое? По-твоему, это планк? Да. Конечно. Для мамы все. Планк, планк, бла-бла-бла-бланк. Планк, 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 пранк. Планк, пранк. Мама. Mən iki saat evə gəlmişəm, başım başqa şeylərə qarışıb. Nə kamera açmamışam, nə də yemək hazırlaşmamışam. İndi fikirləşdim, Orxan da bu aralar hər şeyi qaynanmış istəyir. Mən də nə bilim, ət çıxartmışdım, yumuşaq ət idi. Bu da noxud da qoymuşam, qaynasın, başqa çarəsi yox idi, küftə pişirəcəm. Hə,
Evet, sen çok sevilmezsin. O da kaynanmış bir yemekti. Ben Snifty Jensen'ım. Gayet düşürler uşaklar. Hava ждет меня. Первый этаж. Bunlar bizim babası. Kardeşim, lift. Onlar velosipedle peşkom düşüpler. Biz eli boş liftle. Bunlar hayatta oynayan. Biz de Orhan'a bir yer var. Oraya girip çıkmalıyız. Gerek gerek. Evi geldik, çıxdıq. Biz gelip gelene kimi de noxudum da kaynadı, pişdi. İndi başladım yemeğimi pişirmeye. Uşa saat 6'dır. Uşaqlar da geldi evde. Orxan şarma almışdı, onu yediler. Yenə həyata düşdülər, biraz da oynasınlar. Havalar uşa yaxşıdır, güzelim. Kanikuldu. Onlar oynasın, ben de yemeğimi tez pişirim. Küftən qarışdırdım, baxıram nəsə küftənlədi gözümə, həmşək kimi gəlmir. Yadıma düşüb ki, düyü vurmamışam. Düyü qatım. Yığışdırdım buraları. Bəndən mutlusu yox. İşim qutardı. İndi rahat-rahat gözləyə bilərəm Orxan yemək vaxtını. İndi çay düzəltdim özümə, yaşıl çay. Onu içim. Dedim, axı bir şey götürməyə gedirəm, zakaz eləmişdim. Dedim, sizə nəticəni görəndən sonra göstərəcəm, deyəcəm. Biraz tez oldu nəticəni görməyim, çünki xeyrindən çox ziyanını gördüm. Aslında bunu eşitmiştim, deyirdiler allergiya verə bilər. Bilirdim elə, dedim ən tərs şeyler həmişə gələr mənə tapar. Məndə bir şeyin yaxşı əmələ gəlməz də, yəni həmişə bir pisi çıxar qabağıma. Belə bir yağ bunun indi üstündə yoxdur, karabqasının üstündə var idi. Qarışqa şəkli, hə var qarışqa şəkli, yağ tövcüdü, axıb görsəm. Görsünüz qara, qarışqa yumurtası yağı, qarışqa yağı deyilir, qarışqa yumurtası yağı. Bilmiyorum, eşitmişsiniz, eşitməmişsiniz. Tük tökmə özelliğinə sahibdir. Yəni tükləri tökürmü, azaldırmı, tədricən sonra kökünü kəsir. Belə bir şeyləri var. Yəni ən təbii üsuldur demək olar ki. Amma oxudum internetdə, məsələn, sapa ver ya epilator ya haramısı istəyirsənsə. Epilatorla ya sapına nə nəsə təmizləyirsən dibdən və köklərinə sonra yağdan sürtürsən. Yəni vaxtı vaxtında eləyəndə tədricən
kəsir, hansısa orqanizmadan asır da, kimisinə təmiz kəsir, vapşi bir dənə soxdum, dedi təsadüfən qaşına sürtübdü, qaşının heç vaxt orasından tük çıxmır. Yəni var, effektini görənlər də var, yəni birinci də İranda istehsal olunub, bu da kafraz ilə İranındır, İran yazısı var. Neysə, mən də aldım, dedim bir istifadə edeyim. Amma gəldi, onu da dəqiq bilmirəm, mən sizə yenə deyəcəm. Bilməm, siz də mənə yazın, istifadə eləmişsiniz, ayın, buradan bunu aç. Sizlərdən də bilən var, istifadə eləyən var ya yoxdur, xeyrin görüb görməyən yazarsınız. Yəni, mən hələ xeyrini görməyindən çox birinci ziyanını gördüm, alergi elədi mənə bədənimə. Mən ICL-dən də yana, çünki hər yaşa uyğundur. ICL-də də istənməyən tüylər var və özünə kompleks yaradır. Yəni, mən bizim düz Azərbaycanda, nə bilim axı, uşaq, qız uşağı ilə qaşını almaz, yəni eləməz. Mən ona baxmıram, mən ICL-in orqanizmasına ziyan eləyər. Qarmonları hələ tam oturmayıb yerinə, alaram birdən tüklənmə çox gedər deyə onun qorxusuna dəymirdim. Bu önləri ICL-də də burada prob elədim, özümə də vurdum, amma mən üzümün hər yerinə vurdum. Buram çox həssas dəri olduğuna, buramı çox qızartdı. Getmişdi, duşdan çıxdım, təzdən yenə qızartı qalxdı. Yəni, duşdan çıxdım, yenə bir bura, bir bura, bir də bura vurdum. Buralar heç nə olmamışdı. Bir dənə buram qızarmışdı, sonra keçdi qızartısı. İndi bir də duşdan çıxdım, yenə qızardı. Bilmirəm, bəlkə indi bura sürtmüşəm, təsirim bura da vurubdu, qızarıbdı, bilmirəm. Nəsə, bədənimin, demək olar ki, qollarıma da sürtmüşəm, ayaqlarıma da sürtmüşdüm. Məsələn, qolumun burasını sürtmüşəmsə, buram alergi olubdu. Kürəyim, da belə bu tərəflərim, yəni heç yerə sürtməmişəm, kürək hissələrimə. Oralarımda alergiya əmələ gəlib, qaşınır. Ayağıma sürtmüşdüm, yəni dizdən aşağı. Bəzi yerə sürtülməyən yerlərdə də onu da bilmirəm. Çünki 2 gün bundan qabaq da məndə bir az səpçi oldu. Sonra bir dəhə də elə belə qaydadı. Mən dedim, bəlkə nəsə hansısa cücü falan da momuq havalar istinir, yəqin dişlərdir. Belə bir iki dənə şey olmuşdu məndə. Bu önlərdə çoxaldı həddindən artıq. İndi suprestin içdim. Yəni bilmirəm. Yaxşı, hə, belə. Yəni indi allergiyasını gördüm. Qarışqa yumurtası yağı deyirdilər də allergiya eləyə bilər. Görək, təsiri necə olacaq? Bəlkə çox bərbat vəziyyətə düşməsəm, bəlkə yenə davam eləyəcəm. Heç olmasa, heç olmasa bura vuracam pastayanı. Görüm, kökünü kəsəcək ya, yox. Məndə yenə gəlb, təsir eləməz belə şeylər. Amma həqiqətən də təbii üsulların, bilməyəm, yalan deyirlər, həqiqi deyirlər. Çox adam xeyrini görür. Mən ən çox komentariyalara baxıram həmişə. Komentariyada normal insanlar heç vaxt durub orada nə reklam eləmirlər, nə heç bir xeyirləri yoxdur. Özlərin gördüyü həqiqətən də faydalı olan bir şeylər yazılır. Çox adam yazmış. Kimisi uşaq vaxtı yumurtanı deyilir, yəni qarışqa yumurtasının özünü ayaqlarına, qollarına kimsə sürtüb. Deyilir uşaq vaxtı nəsəsin, nənəm ya kimsə sürtübdür, böyümüşəm, heç vaxt tük çıxmır oradan. Yəni, bilmirəm, yəni o tüklərə son qoyur həqiqətən də, yəni təbii özü, yumurta yağının da yazırlar ki, çox faydası, bundan başqası yalandır. Lazerdən sonra, nə bilim axı o, nə elirsə dibdən çıxartmaq operasiyonlarından sonra bu yağı sürtmək təmiz kökünü kəsir. Yəni, amma bilmirəm, məndə nə təsir eləyəcək, inşallah təsir eləyər. ICL-də heç olmasa allergiya falan olmasın. Əslində, birinci özümə vurdum, dedim, məndə allergiya olar. Yəni, baxaq da, görək sonra nə olur. Sonra dedim, orqanizmalar fərqlidir. ICL-də də sürtdüm. Məndə vurucu bu işinə yoxdur, çıxmadı allergiya. Nambarotu getdəyik. Baxın, sən buna bir bazı burasına vurmuşam. Mən özüm görməmişim, bütün hər yerimə sürtmüşəm. Ona görə məndə allergiya yarandı. Hə, görsən, qaşmışam da qansil oldu, şiş-şiş, buralaram. Az-az lazımdır. Hə, indi mən qoy görüm də. Patikun. Bir-iki gün gözlüyüm, bax ki, buralaram, hər yerimdən əmələ gəlir. Suprastin heç bir müəmmiş kömək eləyəcək, heyv.
Neyse, böyle. Açı gözlüyordum, dedim bir çocuğun effektini görüm. Size de düzgün. Yine ben her şeyi yine açık değilim. Yine yalandan. Ay tüyler böyle ciddi, ele ciddi demeyeceğim. Özüm de bakacağım. Yani arada nəticəni görəndən sonra yenə deyəcəm sizə bir şeylər. Çünki yəni tük azalsa da deyəcəm, azalmasa da allergiya yenə olub olmadığını yenə deyəcəm sizə. İşlədə bilsəm. Belə. Məndə yalan yoxdur bir sözünüz. Nədir? Ortadadır. Bəyənsəm deyəcəm, bəyənməsəm də deyəcəm. Yəni indi uca dedim problemləri, nətə yaşadım ilk gündən. Heyf ki, 3-5 gün işlədərdim ondan sonra da bir başlayardım, allergiya üzvü göstərərdi. Heç olmasa o tüylərin biraz təsir eləyərdi köklərinə. İndi gələ bir dəfəndən yoxa çıxa da. Bir möcüzə olur mənim üçün. Yəni onu... Nə olsa olsa mənə heç vaxt möcüzələr uğramaz. Yaxşı möcüzələr mənə gəlməz. Duramcayım, iftara hazırlıq görüm. Orxana yemək istedim. 5-də işləyir, 9-a. Haradasa yəqin ki, bir 10 neçə dəqiqə işləmiş açır. Hər gün getdikcə düzdə uzanır, günlər gec açır. Hava qaralmıyor da. Bu niyə? Bu haradasa nə polçisa polçisa? Polçisa yox, hər günləm 2-3 dəqiqə gec. Kuxunaya gəldim, imbirli zəncəfilli suyumu gördüm, yadıma düşür ki, bu da eləyə bilər. Çünki mən bir dəhə də yadıma gəl, çox, gün ərzində çox içmişdim, böyünlədir. Bir krafinkan demək olar ki, qutarmışam, nə tər eləmişdim, qaynar suyla, yəni dəmləmişdim. Zəncəfil, limon, darçın, üçü bir... Düz dedim də, hə. Üçünü bir yerdə qaynar su tökmüşəm, dəmləni belə bir. Laf çox təsirləri çıxıb yəqin ki, mən də bir önləri çox içmişəm bundan, bir 3-4 stak içmişəm. O eləyə bilər məni, 100%. Gözləyəcəm, səhər içməyəcəm, allergiyam geçsə, biləcəm ki, bundandır. Yağı da davam eləyəcəm. Nəyə bıraxsam da yağı bıraxmayacaq. Ciddik də. Mən eləcəm, mən işləm. Hə? Vlogumu gəldim bağlamağa, gedim montaj işləri ilə məşğul olum. Bizdən də bu günlük bu qədər olsun. Sağ olun, hələlik səhər görüşək inşallah.